婚式でこの子様じゃん。Teşekkür ediyorum geldiğiniz için. Ümit Tele Radyo yayın şirketinin rehberi Rəhmat Zəbiyev ve təşkilatçı olarak Əli Məmmədzadə, yani özüm, yani diplomlar təqdim etmek istəyirəm. Ümit Tele Radyo yayın şirketi adından təşkilatçı Anar Nur xeyriyyə tədbirində fəal iştirakına göre diplomla təltif olunur. Anar Nuri, xahiş edirəm alqışlarınızla. Anar! Hoş geldin Anar. Teşekkür ederim. Ben de her birinizi salamlayıram ve körpə balamızı Allah'tan cansal arzulayıram. İnşallah gelen bu vaxtı onun xoş xəbərini eşidək ve belə bir gözəl, bundan da gözəl bir tədbirlərdə geçer. Ve bu arada bir tane sözü demək istəyirəm ki, mən çıraq verilişinin həm də prodüseriyəm. Rane xanım. Eşk olsun, çıraq verilişinin bütün kollektivinə var olun. Ümit TV Radyo yayın şirketi adından İnci Grupu xeyriyyə tədbirlərində fəal iştirakçılar görən diplomla təltif olunur. Gözəl göyçək, İnci qızlar! Ay qızlar, ay qızlar! İnci Grupu!
Hemşe bize desteği oldular. Teşekkür ederim. Çok sağ olun. Biz de bu xeyriyyə tədbirini təşkil edən Əliyə çox böyük təşəkkürümüzü bildiririk. Çox sağ olsun ki, heç bir tədbirlərindən İnci qrupuna əski eləmir və biz də demək istəyirik ki, nə qədər bu tədbirlər olacaq, biz daim oradayıq. İnşallah. Tək ki, olmasın deyirik. Yəni, heç kim xəstələnməsin, heç kimə pis heç nə olmasın. Amma nə qədər ki də olacaq, İnci qrupu daim oradadır. Yorulmadan biz orada olacaq. Teşəkkür edirik. Çox sağ olun. Ümitli Radyo Yayın Şirketi'nin adından Ramin Navran xeyriyyə tədbirlərində fəal Ramin Navran! Uy! Hamınızı salamlayıram, hamınızı. Bütün sənətçi yoldaşlarımı salamlayıram. Məndən böyük olan sənətçi qardaşımız var, Eyxan bəy. Onu salamlayıram. Eyxan haradadır? Düşdü, getdi. Hoşum, onun salamı çatdırarsınız, əsas qadrı düşsün. Yəni, bütün sənətçiləri, bütün prodüsörləri, bütün bugünkü günün təşkilatçılarını və bu dəziyyət olan hər ölkəsi, hələ sizin özünüzü təbrik edirəm, salamlayıram. Çox sağ olun. Əslində qalsa, pis bizə gəlməsin. Mən diplom üçün yox, mən nəzirin üçün gəlmişdim. Amma bu əməli bizdə salamlayıram. Çox sağ olun. Allah Tağla yox yerdən nəzirin balamıza möcüzəsi ilə müjdələsin, xeyrini versin, sağlamlığını versin və bizim ürəyimiz də sakitləşsin. Əlavə onu da bildirmək istəyirəm ki, bəzən 1 manatdır 5 manatdan çox gəlir, bəzən 5 manatdır 10 manatdan çox gəlir. Bu dəqiqə hər birimizin cibində var, amma sadəcə olaraq bəzilərimiz bir bala çəkinirmi, yoxsa nədir? Kimdə böyük pulsa, aşağı üçün marketdə xırdalaya da bilər, məsəl üçün. Yəni, bir balaca dəstəyimiz olsa, yox, söhbət burada pul yığmaqdan, onun öz yeri var. Amma sadəcə olaraq, belə tədbirlər dəfələrin olanda, bu artıq Azərbaycanın birliyindən danışır. Bu artıq Azərbaycanın mərhəmətindən danışır. Bunu kimlər eləməsə də biz eləməliyik. Biz eləyəndə bəlkə də kimlər utanacaq bundan. Mən bildiniz də kimlər eləyirəm. Var olasınız ki, bugün bir yerdəyik. Çox sağ olun, Nurak əmrisi, təşəkkürünü bildirəm. Və sizin simanızı bütün hər kəs təşəkkürünü bildirəm. Çox danışdım, diplomlar ucu soyduyur, bağışlıyor. Bəli, soyduyur. Təşəkkür edin. Bəlkə çəyləşməyəsiniz, mən çox sizin ifanızı gözləyirəm. Burada bak. Təqdim edək, hə. Təqdim edək. Rəm bəy, eləşməyin. Aha. Ümit TV Radio Yayın Şirkəti adından Vəfa Sosial İctimai Birliyi xeyriyyə tədbirlərində fəal iştirakına görə diplomla tərtib olunur. Və bunun üçün Səbirə Abbasova səhnədir. Səbirə Abbasova. Xahiş edirəm alqışlar. Gələn ayaqlarımız var olsun. Bir söz demək istəmirsin? Heyecanlı bir səhvdir. Təşəkkür edirəm bura yığışdıqlarını üçün. Uşağa da Allah şəfa versin. Onun simasını bütün xəstələrimizə. Biz də əliyyət üçün kürəkdən bilmirdim. Baxda mənə bir yolda büyüdük ondan. Təşəkkür edirəm, gələn ayaqlarımız var olsun, çox sağ olun. Xahiş edirəm alqışlarınızla. Bu tədbiri əziyyət çəkən xanımlarına biri də sizsiz. Ümit TV Radio Yayın Şirkəti adından Əlişqə və Rəqs qrupu xeyriyyə tədbirlərində fəal iştirakına görə diplomla təltif olunur. Əlidir madı? Ay, Əli, təbrik edirəm. İlk diplomundur mu? Təbrik edirəm. Xahiş edirəm, Əliyə bir alqışlar. İlk diplomuna, Əli, diplomu üç alqışlar. Diplomu belə. Babələ. İlk diplomundur. Başımın üstünə qoy. Babələ. Ardan götürəcəyəm şükürlərim. Ümit TV Radio Yayın Şirkəti adından Aynur Əliyevə xeyriyyə tədbirlərində fəal iştirakına görə diplomla təltif olunur. Ay canım, uy, fikrim kaldı orada. Gözəl müğənnimizdir. Valla həmişə, hər bir yerdə bizimlə
bir yerde olur, desteği olur bize. Çok sağ ol, ay kurban ol, çok sağ ol. Allah canını sağ olsun, yüreğine göre versin. Kaşırım, alkışlar Aynur Hanım'a. Ümit çok zevkli, alkışlar çok zevkli. Valla çok zevkli. Ümit Teleradyo'ya hem şirketi adımda. Ahmet Emirli xeyriyyə tədbirlərində fəal iştirakına bildirilən diplomla təltif olunur. Ahmet Emirli, hoş gəlmişsən. Sən gəl, yalnız deyək, şəkillərini demin. Bax, kim çəkirsə, ondan duman Sen bir nokta varsın. Sen beğen değil mi? Gözleyeceğim yani. Erhan Karakhan oldu. Erhan da oldu. Sen nokta varsın. Ümit Tele Radyo'ya şirketi adından bir doğuz ansambul heyeti xeyriyyə tədbirlərində fəal iştirakına göre diplomla təltif olunur. Ve bura Cəmil müəllimi dəvət etmək istəyirəm. Bir doğuz instrumental ansambul Hayırlı olsun, hayırlı olsun, hayırlı olsun. Teşekkür ediyorum hanım ya. İlk önce Erhan Hanım'a, size Erhan Hanım'a öz teşekkürlerimi veriyorum. Arkada olan musikçi kardeşlerime, Sabriye, Vasıfe, Şahman'a, tüm yoldaşlarına. Bir kelime onu demek istedim ki, Allah Teala hiç bir vaktiyle evlat atsın, ev, hasta kismet edemezsin. Amin, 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 amin. Üzür istedim hanım'a, yani burada gəlməkdə məqsədimiz o deyil ki, hərimiz bir mahnı oxuyar, yəni çıxaq bir də ay boyu tələsirik, ay harası tələsirik, ay soyuqdur, ay istidir. Yəni bura dəstək olmaq üçün yığışmışıqsa, ən azından bu balaca nəzmin balamıza dəstək olmaq üçün yığışmışıq. Yəni burada sırf xeyriyyə məqsədi ilə əyləşib, yəni məclisi axıra kimi davam elətdirmək istəyərlər, yəni göz qabağındadır, yəni hamımız əyləşmişik. Yəni ən azından bir toy, iki toy, belə geciksəz də olar, yəni əksin olsa, yəni bir balamıza yönə kömək eləmək üçün burada yığışmışıq. Yəni, mən deyək ki, mən heç vaxt söz deməmişəm, amma həqiqətən də yəni, ürəyimdə yer edirəm. Yəni, burada sırf oturanlar xeyriyyə məqsədi ilə gəliblərsə, saat 1 tamam da olsa, 2 tamam da olsa, gecə nə bilim, səhərə kimi davam eləsə də mən şəxsən buradayam. Yəni, kim bizlə olmaq istəyir? Mən də buradayam. Bəli. Ümit Teleradyo Yayım Şirkəti adında Real Media Şirkətlər Qrupu Emir Ramazanov xeyriyyə tədbirlərində fəal iştirakına görə diplomla təltif olunur. Emir Ramazanov. Hə? Və bunu da qeyd edeyim ki, burada bir çox müəllimlər var, yəni sırf diploma deyil ki, yəni kağızdır, nədir. Yəni ən əsas odur ki, balaca balalarımız, yəni ümumiyyətlə kimlərəsə bu diplomu təqdim edirsə, yəni özümdə ruh yüksəkliyi yaranır və sənətində davamlı olaraq işləməyə çalışır. Bu da Ümit Teleradyo Yayım Şirkəti adından Real Media Şirkətlər Qrupu öz işində həmişə yüksəkdir. Bugün də xeyriyyə tədbirində iştirakına görə diploma təltif olunur. Buyurun, Emir Ramazanov. Diplomlarımız hələ qabaqdadır. İnşallah kim eləsə onu da görəcək. Teşekkür edeyim, bir yüreğinden alkışlayan bu dostları, dostlar. Ben o balaca nəzrin balama Allah'tan şəfa bilirəm. Düzdür, birinci həkimlərdir, mədiyyatlı, ama Tanrı her şeyden üstündür. Ben Tanrının can sağlığında nəzrinini arzu edirəm. Biz de çırağızda, koy bizim nurumuz yok, Tanrının nuru o uşağa şəfa versin, o balamıza şəfa versin. Üç kız anasıyam, ben onun mamasına deyirəm ki, anasına deyirəm, Allah o balaya şəfa versin. Biz onun o gün, ad günü, sağlamlık gününü qeyd edək ve otoritu kəsək ve çırağ kollektivimiz qurdanır. Elhan Qaraxanoğlu, bizlə Çoğar təhlükə var, qoğanilərimizlə gəlmişik. Biz dəstək olmalıyıq, Hülviyyə xanım. Bu gözəl gündə bizim dəstəyimiz o balı üçün bilirsənlərdir. Bizim səmimiyyətimiz, bizim o uşağın olan qayğımızdır. Qayğı bütün yaralara məlhəmdir. Gəlin bu qayğımızı əsirgəməyə bilmirinizə. Təşəkkürümü bildirəm, çox sağ olun. Ah, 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 ah
inşallah Nesli babamızın güzel ve şimdiden keseler doğum günü 6 yaş olacaktı. 6 yaşı geliyordu. Büyük ana olsun. Bir güzel almış gelsin. Bir güzel almış gelsin. Keçəyler çok sağ ol, gələn əyəmlərin var olsun. Kimdir o? Mehman Şirvanlı. Mehman Şirvanlı, gözəl saz. İfaçımızdır, çok gözəl. Ümit Tele Radio Yayın Şirkəti adından aparıcı Ümiyyə Həsənqızı xeyir. Ümit Tele Radio Yayın Şirkəti adından aparıcı təşkilatçı Fəridə Həsənqızı xeyriyyə tədbirlərində fəal iştirakına görə diploma təltif olunur. Bacısı. Həsənqızı mənim. Fəridə Həsənqızı. Yox, aşıq. Bilirsə, vaxtımız azdır. Ona görə yaxınlaşsın bura ki, digər növbəti qonağımıza diplomumuzu təqdim edin. Çünki müğənnilərimiz, ifaçılarımız Əli bəy, bilirsiniz də, hamısı bax növbədə dayanırlar, öldürürlər bizi. Fəridə xanım. Fəridə xanım, təşəkkür edirik dəstəyinizə görə, var olasınız, növbəti. Ümid TV Radio Yayım Şirkəti adından İlhamə Qasımova, fondunun icraçı direktoru Cəmilə Fəsif qızı xeyriyyə tədbirlərində fəal iştirakına görə diploma təltif olunur. Cəmilə xanım Fəsif qızı, gəlir. Cəmilə xanım gəlir. Ümid Tele Radio Yayın Şirkəti adından operator Müqabil Hüseynov xeyriyyə tədbirlərində fəal iştirakına görə diploma təltif olunur. Təşəkkür edirik mübariz Müqabil qardaşımıza, var olasınız, dəstəyinizə görə alqışlayaq, xahiş edirəm, diplom olanları alqışlayaq və stimul verin. Cəmilə xanım. Ümid Tele Radio Yayım Şirkəti adından Elxan Qaraxanov bu xeyriyyə tədbirlərində fəal iştirak. Ay bravo, ay bravo. Təbrik edirik, uğurlarınız bol olsun. Buyurun.
nəhayət ki, o fürsət demişdim ki, mən xoşlamıram mükafatı, amma çox sağ olun, yenə təşəkkür edirəm. Aha, davam edin. Ümid Teleradioya həm şirkət adına şair, publisist Tahirə Məğrur xeyriyyə tədbirlərinin fəal iştirakına görə diplomla təltif olunur. Tahirə xanım Məğrur, bir alqış gəlsin, görə Tahirə xanım, aha, Tahirə xanım özü buradaymış. Təşəkkür edin dəstəyinizə görə, çox sağ olun, uğurlarınız bol olsun. Ümid Teleradio yayım şirkəti adından çıraq verilişi kollektivi soyun xeyriyyə tədbirlərində fəal iştirakına görə diploma təltif olunur. Ay, bravo! Çıraq verilişini kollektivin hər kəsə. Buradadır da bir aydan var mı? Görüş. Prodüksiyon, niyə yaxınlaşmışsınız qardaşım? Sizə təşəkkürümüzü bildiririk. Bax, əziyyət çəkmişik, diplom verdik kollektivə. Aparıb qoyursunuz bunu Dünya TV-də, hələ verilişin bir dekorunun üstünə. Yəni, bunu görsün tamaşaçılar. Təşəkkür edirik. Bura yapışır, belə. Elbəttə. Ümid Teleradioya şirkət adından müxbir Bəşirova Lala xeyriyyə tədbirlərinin fəal iştirakına görə diploma təltif olunur. Lala xanım Bəşirova. Lalıçka! Təşəkkür edirik sizə də dəstəyinizə görə. Yəni, jurnalistsiniz. Elə bilir, mənim aləmdir. Mənim aləmə yoxdur, o aləyə bax, o aləyə yoxdur. Çox təşəkkürümü bildirirəm. Televiziya sadından xüsusi müxbir olaraq gələn qonaqlarınıza təşəkkürümü bildirirəm. Çox sağ olsunlar, bəyanış qarşılarına görə. Başda Rəhman müəllim olmaqla rəhbərimiz, çox sağ olsun. Xeyriyyə tədbirlərində çox fəal iştirak edirik. Yəni, belə tədbirlər çox olsun və biz daima iştirak eləməyə dəstəyik. Çox sağ olun. Balamıza da ki, Allah şəfa versin, Allah kömək olsun. Sağ olun. Sağ olun, təşəkkürlər. Bakının qara gözü kızları, uğurlu şəhər ulduzları, sizlərə verən olur çiçəklər. Yollarda qalıb gözlərim, sizlərə verən olur çiçəklər, yollarda qalıb gözlərim. Sevdiğini deyim, gururumu sevdiğini deyim.
Xeyir olsun, hər kəsi salamlayıram. İlk öncə Şirin Məhmədin minnətdaram, çox sağ olun. Təqdimata görə hər kəsi salamlayıram. Sənət dostlarımı, Erxan qardaşımı və jurnalistlərimizi, Gəmin xanım. Və kimləri görməyəmsə, yenə də hər birini salamlayıram. Babamıza Allahdan şəfa diləyirəm. İnşallah inanıram ki, Allahımız böyükdür. Və yaxın bir cümlə, yaxın inşallah yaxın zamanda sağalacaq. Allahın köməkləsin. İnşallah. Allahımız böyüdür. Mən buna əminəm. Və gəlsin gözəl bir mahnı oxuyacaq. Çox sağ olun.